Bu ilin ikinci rübündə kredit kartları üzrə kredit standartlarında sərtləşmələr müşahidə edilib. Məlumata görə banklar cari ilin üçüncü rübündə eyni vəziyyətin davam edəcəyini proqnozlaşdırırlar. Bəs kredit qaydalarının sərtləşdirilməsinin əsas səbəbləri hansılardır? Ekspertlər bunu bir neçə amillə əsaslandırırlar. Mənim X, Y, Z banklarımda deyək ki, plastik kartlarım var və müəyyən dərəcədə bir kartdan istifadə eləmişəm. Və mən bu kartın ödənişini öz əmək haqqımdan və yaxud da gəlirlərimdən deyil, digər bankdan götürdüyüm kart vasitəsilə ödəyirəmsə, borcu borcla bağlayıram. Ümumiyyətlə, sərtləşdirmə deyəndə biz nəyi nəzərdə tuturuq? Əlbəttə ki, məhsul şərtlərində müəyyən dəyişikliklər, indiyə qədər güzəşt olan şərtlərin müəyyən dərəcədə məhdudlaşdırılması, müəyyən dərəcədə sıxışdırılması, məsəl üçün faiz dərəcələrinin dəyişdirilməsi, staj tələbinin artırılması və yaxud da azaldılması. İqtisadçı Eldəniz Əmirovun sözlərinə görə sözü gedən kartların bu qədər əl çatan olması problemli kreditlərin artmasına da səbəb olur. Çünki bir çox halda istehlakçılar kredit borclarını qaytarmaqda çətinlik çəkirlər. Ümumi ölkənin kredit portfelində istehlak kreditlərinin həcmi kifayət qədər böyükdür və istehlak kreditlərinin həcminin artmasına imkan yaradan amillərdən biri də məhz kredit kartlarının sözün həqiqi mənasında kifayət qədər aşağı şərtlərlə insanlara belə deyək də paylanılmasıdır. Kredit kartlarının bu qədər əl çatan olmasının sonlandırılması və şərtlərin bir qədər sərtləşdirilməsinə düşünürəm ki, ehtiyac vardır. Əksəriyyət kredit kartları səbəbindən xeyli borclanır. Mütəxəssislər belə problemlə qarşılaşmamaq üçün kredit kartlarına ehtiyaclarının olub-olmamasını müəyyənləşdirməyi və ondan təyinatı üzrə istifadə etməyi tövsiyə edirlər. Salatın Pirmuradova, Emin Tağıyev, Telesəhər.